kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan bayrağını təhqir edən 3 erməni Laçın sərhəd buraxılış məntəqəsində saxlanılıb. Trendin mənbədən əldə etdiyi məlumata görə 2021-ci ildə Azərbaycan bayrağını təhqir edən şəxslərdən 3 nəfəri saxlanılıb. Xatırladaq ki, 2021-ci ildə bəzi kütləvi informasiya vasitələrində və müxtəlif sosial media səhifələrində erməni futbolçularının Azərbaycan dövlət bayrağı barədə təhqir edici hərəkətlər etmələrini əks etdirən video görüntülər yayılmışdı. Həmin zaman faktla bağlı Azərbaycan Baş Prokuroru tərəfindən Cinayət Məcəlləsinin 283.2.3-cü və 324-cü maddəsi ilə cinayət işi başlamaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə olunub.